Cəlilabad rayonunda yaşayan Babayev Rasim Abdulhüseynoğlu öz problemini çəkərək Kanal 13-ün WhatsApp nömrəsinə göndərib. O iddia edir ki, Səfqulu Babayev onun yardımlı rayonu Talih kəndində olan torpağını qanunsuz zəbt edib. Dəfələrlə lazımı distansiyalara məktublar yazsa da, hələ ki onun məktublarına müsbət cavab verən olmayıb. Mən qardaşım telefon zəngi edib, mənə bildirəndə ki, Səfqulu Babayev bizə məxsus Həyətiyan torpağı sahəsində qanunsuz olaraq tikintilər tikib, hasarlayıb, ağacları qırıb, mən götürüb onunla əlaqə saxladım. Lakin heç bir nəticəsi olmadı. Əksinə o biraz da odlu-odlu danışmağa başladı. Məcburiyyət qarşısında qalıb Respublika prezidentinə ərizə ilə müraciət etdim. Həmin ərizənin nəticəsi, hansı ki bu hadisədən 3 ay keçmişdir. Yardım rayon icra hakimiyyətinin prezidentin göstərişinə əsasən mənə yazdığı, ünvanladığı cavab məktubu budur. Sonra Respublika Müdafiə Nazirinə iki uşağım hərbiçi olduğuna görə müraciət etmişəm. Böyük uşaqlarım, yəni əli çörək tuta bilən uşaqlarım. Onun cavabı budur. Respublika Daxili İşlər Nazirliyinə yazdığım məktub əsasında mənə verilən cavablar budur. Respublika təhsil, müəllim olduğuma görə təhsil işçisi kimi müraciət eləmişəm ki, mənim hüquqlarımı, haqlarımı müdafiə edəsiniz. Onların mənə yazdığı məktub, cavab məktubu budur. Daxili İşlər Nazirliyinin Baş İctimai Təhlükəsizlik İdarəsindən də mənə verilən məlumat budur. Qalan bu məktublardakı bu ərizə və şikayətlərdə hələ bir neçəsi də mən yardımda qeydiyyatda olduğuma görə yardımı rəyonu ünvanlanıbdır. Qardaşım orada yığıb saxlayır. Qalan ərizə və şikayətlər də hamısı göz qabağındadır. Buyurun. Hansı ki Səfqulu Babayevin hektarlarla sahəsi var. 3 hektara yaxın kəndi mərkəzində sahəsi var. Bizim mənə məxsus, atama məxsus 30-40 sot sahə deyil. Onun da yarısını gedib müsadirə edib, öz gücündən, öz nüfuzundan istifadə edir, bizim sahəmizi vermir. O bizi məcbur edir ki, başqa yollarla, kəsəsi bizi başqa yollara məcbur edir. Hansı ki, Yeni Azərbaycan Partiyasının adından, nüfuzundan çıxış edir. Bu hal, bu hərəkətlər Yeni Azərbaycan Partiyasının adına ləkədən başqa bir şey deyildir. Sonda onu da qeyd edək ki, qarşı tərəfin mövqeyini də işıqlandırmağa hazırıq.